Salam uşaqlar. Salam. Əyləşin. Bugün məktəbimizin sinif müəllimlərindən biri olan Quluyeva Səhər müəllimənin 3 A sinifindəyik. Uşaqlar, vurma üzrə şifahi formada yarış keçirdək? Bəli. Onda gəlin düzülək. Gəlin. 2-2. Deməli uşaqlar, yarışımızın şərtini sizə elan edeyim. Mən sualı verirəm. Suala kim düzgün və tez cavab versə, qalib odur. Keçir arxa sıraya. Səhv cavab verən və gec cavab verən şagirdimiz keçir əyləşir yerində oyunu izləyir. Aydındır sizə? Bəli. Başlayaq. Bəli. Hazırsınız? Bəli. Başladıq. 3 dəfə 3. 9. 9. 9. Kim tez cavab verdi? Hə, tel əyləş. Sən də keç arxa cərgiyə. Aha. 6 dəfə 2. 12. Kim tez dedi? Zeynəb. Sən əyləş. Zeynəb, sən keç arxa cərgiyə. Aha, səs var uşaqlar. 8 dəfə 4. 8 dəfə 4. Aha. 8 dəfə 4. 32. Səhv dedi. Yox, düz bilmədiniz. İkiniz də əyləşin. Heç biriniz səhv dediniz. Yaxşı. 7 dəfə 4. 28. 28. Aha. 8 dəfə 2. 16. Elay tez cavab verdi. Nuray əyləş. Elay arxa cərgiyə keç. 9 dəfə 3. 27. Turan tez cavab verdi. Qızım sən əyləş. 4 dəfə 6. 24. Elcan tez cavab verdi. Düz deyil, tez de cavab vermədi. Amma yenə də. 3 dəfə 7. 21. Düzdür. Qızım sən əyləş. Süphan sən keç arxa cərgiyə. 4 dəfə 4. 26. Günel tez cavab verdi. Günel arxa cərgiyə. 4 dəfə 5. 20. Düzdür. Oğlum sən əyləş. 5 dəfə 5. 25. Kim tez cavab verdi ay uşaqlar? Zeynəb, Turan əyləş. Zeynəb, keç arxa cərgiyə. 5 dəfə 8. 40, 40, 40. Kim tez dedi? Rüzgar. Rüzgar, Elay əyləş. Rüzgar, sən arxa cərgiyə, Rüzgar. Aha. 9 dəfə 3. 27. Aha, Elcan əyləş. 8 dəfə 8. 40. Günel tez cavab verdi, Süphan əyləş. Aha, əyləşək. 7 dəfə 9. 63. Zeynəb tez cavab verdi, elə uşaqlar. Əyləş. Zeynəb, sən arxa cərgiyə keç. Aha, 7 dəfə 8. 66. Oğlan tez cavab verdi, elə. Günel əyləş. Yox, oğlan tez cavab verdi. İndi ikiniz durun. 6 dəfə 5. 9. Adın nə idi sənin? Əkbər. Əkbər tez cavab verdi, elə uşaqlar. Zeynəb, əyləş yerinə. Günün qalibi kim oldu? Əkbər. Alqışlayaq Əkbəri. Afərin.